44 min manata binə 190 yolunda, 190-dan 50 metr aralı Lələtəpə deyilən ərazidə 2.5 sotda 3 otaq 100 kvadrat. Qapı birbaşa geniş məhəlləyə açılır. 2-3 maşın ilə bura rahat daxil olar. Bağ hissəsi də var böyürdə. İndi bağ hissə ilə sizi tanış eləyim. Bura evimizin bağ hissəsidir gördüyünüz kimi. Arxaya da keçid var, podvala giriş mümkündür. Qaz sayğacı var, işıq sayğacı var. Su burada artezyan suyudur. 190-ın yolundan 50-60 metr aralıdır. Daxil olaq evin daxilindən də tanış ola bilərəm. Bağ hissəsi də belə terasdır. Giririk. Və burada da bir dənə sanitar qovşağı yaradıblar. Koridordur. Bircə polun lakı və mətbəx mebeli qalıbdır. Mətbəx mebeli, bura mətbəxidir. Mətbəx mebelindən polun lakı vurulsa bu ev olduğundan daha da gözəl görünəcək. Bura qonaq otağıdır. Bura sanitar qovşağı kafelinə qədər vurulub və belə yataq otaqlarımız gördüyünüz kimi. Normal yataq otaqlarıdır. Qiymət 44 min. Qaz işığı var, su quyu suyudur. Lələtəpədə 190 yolunda.